Ona görə dəvət eləyəndə də birinci tövhidlə dəvət elə. Tək Allaha dəvət elə. Onun Rasuluna dəvət elə. Aydındır, lazım deyil başlayasan, filan şey olmaz, filan şey olmaz, filan şey olmaz, filan şey belədir, lazım deyil. Onu silməkkədə hər şey icazəli idi, heç nədə yox idi. Tövhiddən başqa. Əsas. Əsas tövhid idi. İçki də var idi. Haram deyil. Aydındır. Haram ayəsi nazil olmamışdır. Lakin Peyğəmbər s.ə.v. o şeylərdən danışmırdı. Allah da o şeylərdən xəbər vermirdi. Nədən danışır? Dedi ki, get qövmə dinən ki, get qövmə xəbər ver ki, belə ibadət eləməsinlər. Onlar da neynirdilər? Qurbanlarını götürüb gedirdilər bütlərin yanına. İndi necə götürüb gedirlər bəzi rayonlara filan. Allah Rasul gəldi, gördü ki, cəmaat heyvanlarını Allah üçün kəsmir. Allahdan qeyirləri üçün kəsirlər. Və ya Allahdan qeyri ibadətgahlar düzəldirlər yerlər. Allahdan qeyri. Aparıb orada kəsirlər ki, burada tez qəbul olur. Bir şey deyəndə onlara, peyğəmbərlər bir şey deyəndə deyirlər ki, babalarımız belə eləyirdi. Nə deyirdi? Deyir də babalarımız belə eləyir. Bu onların savadsızlığına işarədir. Onlar elmsizdirlər. Babalarımız belə deyən şey yoxdur. Amma İslam elmə dinanır. Məsələn, bir şey ona deyirsən, dəlil nədir? Dəlil nədir deməyin böyük işarədir ki, İslam elmdir. Aydındır, sən ki, birinə deyirsən, dəlil nədir? O söz işarədir ki, sən nisbət olduğun din elmə bağlıdır. Dəlil nədir demək, hələ belə şey deyil. Dəlil nədir? Yəni, sən elmli olmalısan və səndən də qəbul elmli olmayacaq ancaq. Başqa söz, sən boyuma, buxuruma baxıb söz qəbul eləməyəcək. Yenə deyir ki, yəni, sən mənsubiyyəti və hansı millətdənsin. Qəbul olmayacaq dəlil nədir onda? Aydındır, ona görə Allah təala deyir ki, dəlilinizi gətirin. Əgər doğru danışırsınız. Bir yerdə ki, dəlil istənilir, orada elm var deməli. Müşriklərdə yox idi, ona görə deyir ki, biz babalarımızı belə görmüşük. Allah da dedi ki, yaxşı, babalar birdən səhv eləsə, birdən babalarımız səhv olsa, onda, aydındır, ona görə indi görsən, bizdə də o var. Yəni də belə olmaz, belə deyir, mən atam belə deyir. Mən babam, kəndimiz belədir. Bu göstərir ki, savadsızlıqdır. Dini cəhətdən. Çünki olmaz axı belə cavab vermək. Lakin sən örgət ki, yox, belə cavab vermək olmaz. Düzgün cavab budur ki, Allah Quranda belə deyir. İstədiyin maşını gidib internet tapa bilirsən. İstədiyin maşını, istədiyin evi, istədiyin yerdə, istədiyin qiymətə. Yəni sən Qurandan ayə tapa bilmirsən. Yəni Şeyx Qoqli sana ayə deyə bilmir. Yazsan. Yaz ora Şeyh Qoqliyə ki, soruş ki, qardaş, belə deyirsən, dəlilin nədirsən? Allahdan qeyrisində yerlərdə var, gedib kəsirsiniz. Dəlilimiz nədir? Bu üçün ki, məsələn, Şuara surəsi filan ayə, Bəqərə surəsi filan ayə, nə bilim, Ənfal surəsi, qoy desin, qorxma. Dinən ki, dinən. Desə, dinən, ola bilər, əzbər bilməm, amma Qoqliyə, Şeyh Qoqli bilir. Yaz ora, enterdə bas, qorxma, Şeyh demiş. Bas, bax, gör, elə ayə çıxacaq. Dinən orada ki, elə ayə yoxdur. Niyə belə deyirsən? Bu ayə hardadır? Ha, deyəcəyim, mən, babam mənə belə deyir. Mən nənəmi belə gördüm. Deyirəm ki, nənə sən anladın. Allah sən anladın. Yoxdur belə ayə. Belə ayə yoxdur. Ha, onda adam qorxacaq dayı deməyə ki, nənəm belə deyir, babam. Deyəcək, qoy, bir dənə baxım, görüm, belə ayə var, özüm baxacaq. Aydındır, marifləndirmək lazımdır zamanında yoxsa. Aydındır, ona görə hələ nənə ilə, baba ilə olsa və ya bizdə belə deyir, bizim kətdə belə, bizim rayon belə deyir. Biz onda hamı düzdür. Hamı düzdür, İslamdakı dair heç nə. Kitabdakı Quran ilə bilə qoyun, ancaq qızla oğlan evlənəndə altına keçsinlər, bir də ki, molla onu yastı oxusun, füsyon. Yani içindəkilər boş şeydir. Nənə ilə baba həll edir, məsələn. Bax, bu işarədir ki, elm zəifdir şəri cəhətdən. Aydındır. Dəlil deyənlərə də, dəlildir deyənlərə də biraz qəribə baxırlar, sən narahat olma, sən elə bir soruş, dəlil nədir? Aydındır. Sən onu elmə aparsan. Amma fikir versən tibdə, fikir versən başqa şeylərdə, onlar deyirlər ki, yox, bir də internetə baxım görüm, bunun yağını necə dəyişirlər, suyu necə dökürlər, ha? Yox, bunu baxacaq. Amma ayıya baxmayın. Babası belə deyim ona görə. Ona görə baxın, qardaşlar, məsələ bu qədər yəni, mühümdür. Biz örgədirik cəmatı, biz dəvət adamlarıyıq, çalışırıq ki, dəvət eləyək. Biz təkfir adamları deyilik, dəvət adamlarıyıq.
qəbul eləməsələr də demirik ki, siz kafir oldunuz, mənə qəbul eləmədiyinə görə. Çünki mənə qəbul olmağın və sənə qəbul olmağın şərt deyil. Şərt qəbuldur ki, Məhəmməd salsam qəbul olsun, şərt odur. Onu da qəbul edilir, prosta avamdırlar zaman. Cahildirlər. Sən öz... Bizdə problem nədir? Şərt təkfirçilərdə. Onlar özlərini məqbul sayırlar. Mənə qəbul edilir, sən məqbul deyilsən axı. Sən heç öz evində məqbul olmursan bəzən. Bəzən orada da sözün kesə bilmir. Sən ümumiyyətlə də kesə bilirsən sözün. Aydındır. Sən ən yaxşısı odur ki, dəvət elə. Qəbul eləmədilər, qaldı Allaha. Söz, dinən ki, mən üzərimə düşən təbliğatı elədim. Siz Allahın qabağında özür sağlamışsınız. Amma dedim, qəbul edin, kafir, belə-belə. Bu artıq şərdir. Ona görə fikir verirsən, düzgün metodika, düzgün üslub, düzgün mənhəc hər yerdə lazımdır, hər şeydə lazımdır. Çünki niyə görə bəzi adam girişir dəvətə, başlayır dəvət eləməyə, sonra şeytan ona vəsvəsə ki, bax, sən hüccətin İslamsan, sənə qəbul edənlər keçirsən təkikiyə. Yəni, orada da özü gələk saxlayasan. Aydındır, orada gələk saxlayasan. Mən ancaq yəni, bunları çatdıra bilərəm, ancaq insanlara. O birisi mərhələ mənim deyil. Onun öz əhli var. Əgər çatsa, onlar eləyər. Çatmasa da heç nə, qədərlər məşif var. Allah istədiyidir, Allah istədiyidir. Sən də bacardığı verədin. Ona görə əsas insanlara yönə dəlilə, onlar desə baba, nənə, belə, deyilən ki, dəlil. Və sənin belə dəlil onları göstərməyin, Qurandan filan, o demək deyilsən, onlara hüccət çatdırlar. Sadəcə olar, sən onların gözünü açdın biraz ayıldılar və hələ də bəzilə yatır. Sən dilin, bitdi. Və yenə davam elə. Davam elə, yenə denən örgət, çünki sən örgədənsən, aydın təbliğat eləyə bilərsən, başqa hökmlər, əhkamlar bizim həddimizdə deyil.